Salam dostlar, bugün ikinci dərsimizdə topla davranışı öyrənəcəyik. 3 vacib məqamı yadda saxlayaq. Birincisi, topu maksimum nəzarətdə saxlamaq üçün onu yerlə aparmalı və ayaq topa yaxın olmalıdır. İkincisi, topu ayağın iç və çöl hissəsi ilə aparmaq lazımdır. Üçüncüsü, topla davranarkən başı yuxarı saxlamaq lazımdır. Gəlin baxaq. Topla davranış zamanı pəncə üzərində hərəkət etməyə çalışmaq lazımdır. Manevr imkanlarını artırmaq üçün ayaqlar dizdən azacıq bükülü vəziyyətdə olmalıdır. Topla davranış bacarığını təkmilləşdirmək üçün müxtəlif konuslardan istifadə edə bilərik. Topa toxunuş ayağın həm iç, həm də çöl hissəsi ilə olmalıdır. Başı yuxarı saxlamaq vərdişini yaratmaq üçün xüsusi tapşırıqdan istifadə edək. Qarşıda gedən oyunçu arxada barmaqları ilə rəqəmlər göstərir və onun arxası ilə gələn oyunçu isə topu idarə edə-edə rəqəmləri deməlidir. Bununla biz oyunçunu qarşıya baxaraq topla davranmağa məcbur edirik.